Yanvarın 30-da Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğana telefonla zəng edib. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Azərbaycan Prezidentinin mətbuat xidməti məlumat yayıb. Dövlətimizin başçısı Ağdam rayonunda Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin açılışı ilə bağlı Türkiyə Prezidentini təbrik edib. Türkiyə Prezidenti təbrikə görə minnətdarlığını bildirib. Dövlət başçıları bu mərkəzin fəaliyyətə başlamasının bölgədə uzunmüddətli sülhün və təhlükəsizliyin təmin olunması işinə xidmət edəcəyinə əminliklərini bildiriblər. Telefon söhbəti zamanı noyabrın 10-da imzalanmış 3 tərəfli bəyanatın müddəalarının icra olunduğu məmnunluqla qeyd edilib. Söhbət zamanı Azərbaycan-Türkiyə dostluq və qardaşlıq münasibətlərinin bundan sonra da bütün sahələrdə uğurla inkişaf edəcəyi vurğulanıb. Dövlət başçıları Azərbaycanın işğaldan azad olunmuş ərazilərində bərpa və yenidən qurma işlərində Türkiyə şirkətlərinin fəal iştirakından məmnunluqlarını bildiriblər. Azərbaycan və Türkiyə prezidentləri həmçinin pandemiyaya qarşı mübarizədə qarşılıqlı dəstəyin önəmini qeyd ediblər. Rus hərbi personal standart avadanlıqlarla atəşkəs rejiminə və Dağlıq Qarabağ münaqişəsi bölgəsindəki bütün döyüş əməliyyatlarına nəzarət etmək üçün Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzinin yerləşəcəyi Ağdam rayonunun Qiyamətdinli kəndində yürüyüşə başlayıblar. Milli Nöqtaz Qafqaz İnfoya istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat verib. Bir neçə gün ərzində Xan kəndindəki Rusiya Sülhməramlı kontingentinin stansiyasında Birgə Mərkəzin quruluşunu, məqsədini, vəzifələrini və funksiyalarını, işinin təşkili qaydalarını, habelə ərazilərdə tapşırıqların yerinə yetirilməli olduğu ölkənin mədəniyyətini, ənənələrini və xüsusiyyətlərini öyrəndilər. Rusiya və Türkiyə tərəflərinin bərabər əsasda təmsil olunduğu Birgə Monitoring Mərkəzinin heyəti vəziyyətin monitoringi, həmçinin atəşkəsə PUA vasitəsilə nəzarəti yerinə yetirəcək deyə açıqlamasında vurğulayıb. Qeyd olunub ki, Dağlıq Qarabağ münaqişəsi zonasında atəşkəsə və bütün hərbi əməliyyatlara nəzarət edən Türkiyə-Rusiya Birgə Mərkəzi 11 noyabr 2020-ci il tarixində Rusiya və Türkiyə Müdafiə Nazirliklərinin rəhbərlikləri tərəfindən imzalanan memoranduma uyğun olaraq Azərbaycan Respublikası ərazisində yerləşdiriləcək. Birgə Mərkəzin qərargahı bərabərlik əsasında bir komanda postu şəklində qurulur. Hər bir milli qurumdan bir rəisi ilə hər tərəfdən bərabər sayda nümayəndə təmsil olunur. Bakı Şəhər Baş Səhiyyə İdarəsinin tabiliyində yaradılmış xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus infeksiyasına yoluxmuş xəstələrə ambulator polikliniklik yardım göstərən tibb işçilərinin əmək haqlarına müddətli əlavənin verilməsi müddəti uzadılıb. Yeni Sabah Nöqtaz xəbər verir ki, bununla bağlı Baş Nazir Əli Əsədov qərar imzalayıb. Qeyd olunub ki, hazırda ölkəmizdə və dünyada koronavirus epidemiyası ilə mübarizə tədbirləri davam etməkdədir və onun ölkə ərazisində yarada biləcəyi təhlükənin qarşısını alınması, bu sahədə aparılan müvafiq profilaktik tədbirlərin intensivləşdirilməsi və effektliyinin yüksəldilməsi məqsədilə karantinə götürülmüş müəssisələrdə vətəndaşlara geniş miqyaslı xidmətlər göstərilməkdədir. Bununla əlaqədar yuxarıda göstərilən xidmətlərin davamlılığının təmin olunması zəruriliyini nəzərə alaraq, göstərilən yeni növ koronavirus infeksiyasına yoluxmuş xəstələrə ambulator polikliniklik yardım göstərən tibb işçilərinin əmək haqlarına müddətli əlavələrin ödənilməsinin müddəti 2021-ci il yanvarın 1-dən martının 31-nədək uzadılıb. Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin fəaliyyəti regionda uzunmüddətli sülhün və təhlükəsizliyin bərqərar olunmasına öz töhfəsini verəcək. Axar Nöqtaz reporta istinadən xəbər verir ki, bunu Azərbaycan Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov işğaldan azad olunmuş Ağdam rayonunun ərazisində inşa edilmiş Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin açılışı mərasimində deyib. Əminik ki, mərkəzdə Türk və Rus həmkarlarımız arasında dost və işçi münasibətlər yaranacaq, Zakir Həsənov bildirib. Qarabağ müharibəsində insanlar həlak olsa da, İran Azərbaycanın işğal olunmuş ərazilərinin azad edilməsinə sevinir. Milli Nöqtaz trendə istinadən xəbər verir ki, bunu İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıfovla görüşdə deyib. Məhəmməd Cavad Zərifin sözlərinə görə eyni zamanda regional əməkdaşlıqlar üçün yaranan fürsətdən istifadə edərək, gələcəkdə belə qarşı durmaların yenidən baş verməsinin qarşısını almaq lazımdır. İran Xarici İşlər Naziri regional səfərinin Bakıdan başlayaraq Naxçıvanda bitməsindən məmnun qaldığını deyib. Görüşdə Naxçıvan Muxtar
Respublikası Ali Məclisinin sədri Vasif Talıbov da bildirib ki, regional əməkdaşlıqların inkişaf etdirilməsi məqsədilə Naxçıvanda transit imkanları yaradılıb. Görüşdə elektrik, ticarət, mədəni münasibətləri və s. haqda danışıqlar aparılıb. Qeyd edək ki, İran Xarici İşlər Naziri regional səfər çərçivəsində Azərbaycan, Rusiya, Ermənistan, Gürcüstan və Türkiyəyə səfər edib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türkiyə və Azərbaycan hökumətləri arasında imzalanan vizaların ləğvinə dəyişikliyi nəzərdə tutan sənədi təsdiq edib. Redaktor Nöqtaz xəbər verir ki, sənəd rəsmi qazetədə dərc olunub. Belə ki, bu sənədin təsdiqi Azərbaycan-Türkiyə arasında viza rejiminin aradan qaldırılması ilə yanaşı, gediş-gəlişin daha rahat formada həyata keçirilməsini təmin edəcək. Bu iki ölkə arasında səyahətlərin beynəlxalq pasport olmadan şəxsiyyət vəsiqəsi ilə həyata keçirilməsi imkanı anlamına gəlir. Qeyd edək ki, sənəd ötən ilin dekabrın 10-da Bakıda imzalanıb. Sənədə Azərbaycan hökuməti adından Xarici İşlər Naziri rəhbəri Ceyhun Bayramov, Türkiyə hökuməti adından isə bu ölkənin Xarici Siyasət İdarəsinin rəhbəri Mövlud Çavuşoğlu imzalayıb. Müharibə qaçınılmazdır, çünki Ermənistanda hamı Qarabağ münaqişəsinin hələ də həll olunmadığını düşünür. Amma əvvəlcə erməni qüvvələrinin hərbi əməliyyatlar aparmaq strategiyası dəyişdirilməlidir. Yeni Sabah Telegraf.com-a istinadla xəbər verir ki, bunu erməni hərbi ekspert Van Ambarsumyan deyib. Ekspertin sözlərinə görə Ermənistan 5-ci və 6-cı nəsil müharibələrin meyarlarına cavab verməyən hərbi konsepsiyanın kökündən dəyişdirilməlidir. Qarabağdakı son hərbi əməliyyatlara münasibət bildirən Ambarsumyan qeyd edib ki, Azərbaycanın hansı metodlardan və vasitələrdən istifadə edəcəyi əvvəlcədən məlum olmasına baxmayaraq, Ermənistan savaşa lazımı dərəcədə hazırlaşmamışdı. Azərbaycan ötən illərdə hazırladığı müharibə konsepsiyasını həyata keçirdi. Erməni generalları isə 90-cı illərdə qalıb yeni reallıqlarla hazır deyildilər. Bu, Qarabağdakı ilk müharibə sindromudur. Bu müharibənin bizim üçün fəlaqətli olacağını əvvəldən deyilmişdi. Ekspert qeyd edib ki, Ermənistanın silahlanması üçün borclu olduğu Rusiyadan silah almaqdan başqa alternativi yoxdur. Fransada İslam ideologiyası qadağan edilməlidir. Axar Nöqtaz xəbər verir ki, bu təklifə Fransanın ultrasağcı Milli Birlik Partiyasının rəhbəri Marine Le Pen çıxış edib. Parlamentdə qanun layihəsi təklif edən partiya kino, mətbuat, kitabxana və məktəblərdə İslam ideologiyasının təbliğinin, nümayişinin qadağan edilməsini təklif edib. Partiya həmçinin bu ideologiyanı müdafiə edən təşkilatların buraxılması, qadınların ictimai yerlərdə hicab geyməsinə qadağa qoyulması gərəkdiyini bildirib. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti xüsusi karantin dövründə işə cəlb olmayan əməkdaşlarını 1 fevraldan işə cəlb edir. Redaktor Nöqtazın məlumatına görə bütün əməkdaşlara, maşinistlərə xidmət göstərdikləri stansiya üzrə işdə olmaq tapşırığı verilib. Bunun metronun fəaliyyətinin bərpasına hazırlıq çərçivəsində edildiyi vurgulanır. Məsələ ilə bağlı qurumun mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov deyib ki, bu yoxlama xarakteri daşıyır. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən 1 fevralda qərar veriləcəyi gözlənilir. Metro açılacaq, açılmayacaq. Açılacaqsa hansı tarixdən açılacaq, bu operativ qərargahın qərarına bağlıdır. O deyib ki, metro qərar veriləcəyi təqdirdə metro açılışa tam hazırdır. Qeyd edək ki, Təhsil Naziri Emin Əmrullayevin iştirakı ilə keçirilən sonuncu brifinqdə 15 fevraldan ali məktəblərdə əyani dərslərin bərpa olunacağı anonsu verilib. Nazir dərslərin başlayacağı təqdirdə metronun fəaliyyətinin bərpa olunacağını qeyd edib. Hər bir millətin dəyişilən və stabil dəyərləri var. Dövlətlərin orduları da, iqtisadiyyatları da, əraziləri də, yeri gələndə bayrağı, pul vahidi də müxtəlif dövrlər ərzində dəyişilir. Stabil milli dəyərlər isə min illər boyu özünü qoruyub saxlayır. Dəyişilməyən dəyərlərin başında dil gəlir. Yeni Sabah Nöqtaz xəbər verir ki, Milli Məclisin sədr müavini Adil Əliyev Ovqat.com-a açıqlamasında belə deyib. Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutu nəzdindəki qaynar xəttin ləğv olunmasına və qurumun ofisinin əlindən alınmasına şərh edən vitse-spiker onu da xatırladıb ki, dil milləti millətidən əsas dəyərdir. İnsanlar dilləri ilə başqalarından fərqlənir və bir-biri ilə ünsiyyət qurur, millətləşir. Bu mənada dili qorumaq dövlətin bir nömrəli vəzifəsidir. Məhz bu zərurəti nəzərə alan cənab prezident İlham Əliyev 2013-cü ildə Azərbaycan dilinin qloballaşma şəraitində düzgün işlədilməsi və dilçiliklə bağlı dövlət proqramı hazırlamış, proqramın həyata keçirilməsini Azərbaycan Milli Elmlər Akademiyasına tapşırmışdır.
məqsəd dilimizin deformasiyaya uğramasını qarşısını almaq, nesillər arası ünsiyyət bağlarını qorumaqdır. Azərbaycan Milli Elmlər Akademiyasının dil məsələsinə laqeyd yanaşması təkcə Cənab Prezidentin bu nəcib təşəbbüsünə deyil, həm də milli dövlətçilik dəyərlərinə zərbə vurmaqdır. Vitse Speaker Azərbaycan Milli Elmlər Akademiyasında baş verən bütün naqisliklərin səbəbini Akademiyanın rəhbəri Ramiz Mehdiyev də görür. Sağ olsun Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasına gələn kimi bir sıra yenilikləri imza atdı. Akademiyanın tarixi binasını söküb dağıtdı. Akademiklərə ayrılan pullarla oranı Şadlıq Sarayı kimi qızıl su ilə bəzədi. Halbuki 2000-ci illərdə Bakıda güclü zəlzələ olanda belə komissiyaya imkan verməmişdi ki, binanın qədimliyinə toxunulsun, fasadında bəzi dəyişikliklər aparılsın. İndi isə bütün institutların həyətindəki boş yerləri zəbt edib, kafe, restoran, setlər tikilməyə başlayıblar. Hansı ki, bu boş yerlərdə elm adamları öz maşınlarını saxlayırlar. Amiyanın Saray qəsəbəsindəki akademiklərə aid olan torpaq sahələrini də elm adamlarının əlindən alıb bina tikirlər.